Paşinyan Blinken'in köməkçisinin müavini ilə görüşdü. Bu barədə bir qədər sonra daha ətraflı məlumat təqdim edəcəyik. Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Xəbərlərin saat 12 buraxılışı ilə studiyada Səbinə Qafarovadır. Başlayaq anonslardan. Yaxın Şərqdə silah səsləri dayanmır. İsrailin Livana qarşı hücumuna Birləşmiş Millətlər Təşkilatından reaksiya gəldi. Lirikdə zəlzələ baş verdi. Respublika Seysmoloji Xidmət Mərkəzi məlumat yaydı. Birinin 5-10 manat borcu olan kim? Gəlib suyu kəsirlər, bağlayırlar suyu. Su axır gedir, bizə də su çatmır. Mingəçevirdə tonlarla içməli su niyə küçəyə axıdılır? Paşinyan Blinkenin köməkçisinin müavini ilə görüşüb. Ermənistan və Azərbaycan arasında sülh müqaviləsi ilə bağlı məsələlər tərəflərin əsas müzakirə mövzusu olub. Ermənistan baş naziri Nikol Paşinyan Amerika Birləşmiş Ştatları dövlət katibinin köməkçisinin müavini Joshua Hakın rəhbərlik etdiyi nümayəndə heyətini qəbul edib. Bu barədə Ermənistan baş nazirinin mətbuat xidməti məlumat yayıb. Paşinyan Ermənistan Birləşmiş Ştatlar münasibətlərinin dinamik xarakterini vurğulayıb. Tərəflər bu ilin aprelində Brüsseldə keçirilmiş Ermənistan Avropa İttifaqı Birləşmiş Ştatlar yüksək səviyyəli görüşündə əldə olmuş razılaşmalara və onların həyata keçirilməsi prosesinə toxunublar. Eyni zamanda Ermənistan və Azərbaycan arasında sülh müqaviləsi ilə bağlı məsələlər müzakirə edilib. Bu kontekstdə baş nazir Paşinyan erməni tərəfinin mövqeyinə toxunub və Ermənistanın sülh gündəliyinə və regionda sabitliyin bərqərar olmasına sadiq olduğuna diqqət çəkib. İsrail əvvəldən də gözlənildiyi kimi Livana qarşı əməliyyatlara başlayıb. Hava hücumları nəticəsində xeyli sayda ölən və yaralananlar var. Vəziyyətin gərginləşməsi ilə əlaqədar Birləşmiş Millətlər Təşkilatı da açıqlama yayıb. BMT Livan və İsrail arasında vəziyyətin gərginləşməsindən, xüsusən də İsrailin Beyrutə endirdiyi hava hücumundan son dərəcə narahatdır və tərəfləri maksimum təmkinli olmağa çağırır. Bunu təşkilatın baş katibinin rəsmi nümayəndəsi Stefan Dujarik deyib. Biz İsrailin Livanla sərhədində vəziyyətin gərginləşməsindən, o cümlədən Beyrutə edilən hücumdan son dərəcə narahatıq. Biz bütün tərəfləri dərhal gərginliyi azaltmağa çağırırıq. Hər kəs maksimum təmkinli davranmalıdır deyə BMT rəsmisi qeyd edib. Dujarik əlavə edib ki, təşkilat həmçinin regionda hərbi əməliyyatların dərhal dayandırılmasına çağırır. Bu arada İsrailin Beyrutə hava hücumu nəticəsində ölən və yaralıların sayı artıb. Belə ki, son hava hücumu zamanı 12 nəfər ölüb, 66 nəfər yaralanıb. Bu barədə Livan Səhiyyə Nazirliyi məlumat yayıb. Livan mediasının məlumatına görə avia zərbə Hizbullahın qalası kimi tanınan Dahiyə bölgəsinə indirilib. Sentyabrın 20-sində Prezident İlham Əliyev Xankəndi şəhərində Qarabağ Universitetinin təmirdən sonra açılışında iştirak etdi. Sentyabrın 23-dən isə burada yeni tədris ili başlayacaq. Hazırda əməkdaşımız Orxan Qurbanov da Xankəndi Universitetindədir. Bizimlə canlı bağlantı vasitəsilə təhsil ocağında ən son məlumatları bizə çatdıracaq. Salam Orxan, hər vaxtın xeyir olsun. Buyur, səni eşidirik. Salam Səbinə, hər vaxtınız xeyir. Bəli, bildiyimiz kimi Qarabağ Universitetinin dünən açılışı baş tutdu və artıq sentyabrın 23-dən Qarabağ Universitetində də tədris başlayacaq. Qeyd eləmək istəyirəm ki, 1100-dən artıq tələbə bu il Qarabağ Universitetində tədrisə başlayacaq. Universitet bütün lazımı şəraitlə, infrastrukturla tam təchiz olunub. Ümumiyyətlə, universitet haqqında daha ətraflı məlumatı biz elə Qarabağ Universitetinin rektoru Şahin Bayramovdan öyrənəcəyik. Şahin müəllim, hər vaxtınız xeyir. Salam, xoş gəlmisiniz Qarabağ Universitetinə, Xankəndi şəhərinə. Bildiyiniz kimi dünən universitetimiz üçün çox tarixi bir hadisə oldu. Möhtərəm prezidentimiz Qarabağ Universitetinin açılış mərasimində iştirak etdi. Həb keçirilən görüşdə möhtərəm prezidentimiz belə bir ifadə işlətdi ki, Qarabağ Universitetinin yaradılması tarixi hadisədir. Bu həqiqətən də tarixi hadisədir. Bizim hər birimizi bir azərbaycanlı olaraq qürurlandıran bir hadisədir. Qarabağ Universiteti tədris prosesinə tam hazırdır. Bu məqsədlə bütün tədris infrastrukturu qurulub, akademik məzmun formalaşdırılıb.
profesör müəllim heyəti artıq tam hazırdır. Sizin də qeyd etdiyiniz kimi 23 sentyabr tarixində ilk dərslərimiz baş tutacaq. İşğaldan azad olunmuş torpaqlarda yaradılmış ilk universitet olaraq Qarabağ Universitetinin qarşısında ölkə başçımız tərəfindən çox konkret hədəflər qoyulub. Bu hədəflərə nail olmaq üçün bütün heyətimiz olaraq bütün güclərimizi səfərbər etmişik. Əminik ki, yaradılan bu imkanlar dövlətimizin dəstəyi sayəsində arzuladığımız Qarabağ Universitetini qurmaq imkanımız olacaq. Tələbələrimizin həm yüksək ixtisaslı mütəxəssislər kimi yetişməsi, həm dövlətimizə, dövlətçiliyimizə bağlı vətəndaşlar kimi hazırlanması üçün Qarabağ Universitetində bütün resurslar mövcuddur. Əminik ki, ən yaxın zamanda Qarabağ Universiteti ölkəmizin ən önəmli elm, təhsil və innovasiya mərkəzlərindən birinə çevrilmək imkanına malik olacaqdır. Çox sağ olun Şahin müəllim, xeyirli uğurlu olsun. Bəli, səbinə qeyd edeyim ki, artıq universitet tam hazırdır və elə universitetin tələbə yataqxanası da tam hazırdır. Artıq tələbələrin yataqxanada, belə deyək, məskunlaşma prosesi sentyabrın 16-sında başlayan məskunlaşma prosesi davam edir. Valideynlər övladlarını gətirirlər, belə deyək, yataqxana ilə tanış olurlar. Təxminən 1100-dən artıq tələbə artıq Qarabağ Universiteti üçün nəzərdə tutulmuş yataqxanada məskunlaşıb. Bununla yanaşı Qarabağ Universitetinin əməkdaşları üçün də yataqxanada 4 bina ayrılıb. Təxminən 140-a qədər də universitetin əməkdaşı və ailə üzvləri də həmin yataqxanada məskunlaşıblar. Hələlik bizdən bu qədər, Səbinə. Buyurun, söz yenidən sizdədir. Təşəkkür edirik sizə Orxan, ətraflı və dolğun məlumatınıza görə və əlbəttə ki, Qarabağ Universitetində təhsil alacaq bütün tələbələrə uğurlar arzulayırıq. Biz isə davam edirik. İldə bir ifadə, bir söz birləşməsi dəbə çevrilir. Bu ilki də deyəsən qırmızı xətti. Demək olar, hər gün bu ifadəni eşidirik və əsasən dövlətlər arası münasibətlərdə istifadə edilir. Maraqlıdır, bu qırmızı xətlər nə üçün qoyulur? Xət keçilərsə nələr baş verir? Sıradakı sujetimizdə bu barədə danışmışıq. İzləyək. Livanda pager partlayışlarından sonra Hizbullah lideri İsraili bütün qırmızı xətləri keçməkdə ittiham etdi. Zaman-zaman böyük siyasətdə qırmızı xət anlayışı tez-tez gündəmə gəlir. Yeri gəlmişkən İranın Xaricilər Naziri Abbas Araqçı da Zəngəzur dəhlizinin rəsmi Tehranın qırmızı xətti olduğunu bildirib. Eləcə də Çinin Xaricilər Naziri Wang Yi Çinin suverenliyi, təhlükəsliyi və maraqları ilə bağlı Amerika Birləşmiş Ştatlarını qırmızı xətti keçməməyə çağırıb. Belə misalları çox göstərmək olar. Bəs siyasətdə qırmızı xətt nədir? Niyə siyasi çıxışlarda bundan istifadə edilir? Bəyanatlarda səsləndirilən qırmızı xətlər daha çox dövlətlər üçün təhdid ehtiva edən hadisələrə reaksiya olaraq qiymətləndirilir və bu hadisələrlə bağlı preventiv hansısa bir tədbirlərin görülməsi ilə bağlı ultimativ mesajları özündə ehtiva edir. Yəni baş verən hadisə dinamik bir prosesdə olan bir hadisə, bir dövlətin xarici siyasət prioritetləri ilə üst-üstə düşmürsə və onun maraqlarına ziddiyyət təşkil edirsə, bunu qırmızı xətt elan edərək, ona tam əks mövqeydən çıxış etməklə, qarşı tərəfə mesaj verərək preventiv addımların atılması ilə bağlı ultimatumlar göndərilə bilər. Qırmızı xətlərin keçilməsi, tapdanması münaqişəli tərəflər arasında son hədd hesab olunur. Bundan sonra meydanda söz diplomatlara deyil, hərbçilərə verilir. Yəni, müxtəlif əməliyyatlar adı altında ordular, silahlı birləşmələr, qruplar üz-üzə gəlirlər. Elə məqamlar olur ki, o qırmızı xətti də keçirsən, məcbur olursan o qırmızı xətti keçməyə. Çünki qarşı tərəfdəki olan şəxsi qeyri-mümkündür. Hesab edin ki, nə isə razılığa gətirmək və yaxud da ki, hansısa bir həqiqəti ona inandırmaq və yaxud da ki, sübut edəsən. Dövlətlər arası münasibətlərdə, danışıqlarda, ünsiyyətlərdə həmin bu qırmızı xəttin qorunması hər zaman prioritet məsələlərdən biri olur. Yəni, əgər bu qırmızı xətti hansısa tərəf pozarsa da, hesab edin ki, həmin o diplomatiyada əldə olunan o danışıqlardır və yaxud da ki, digər razılıqlardır əldə olunubsa, bunlar öz effektliyini itirir. Diqqət yetirilməli məqamlardan biri də odur ki, bəzi hallarda bu ölkələrin özləri üçün müəyyənləşdirdiyi qırmızı xətlər keçilsə də, təhdidləri reallaşmır. Məsələn, NATO-nun baş katibi Jens Stoltenberg, Vladimir Putinin qərb silahları ilə Rusiyanın dərinliklərinə indirilən zərbələrin qırmızı xəttə çevrilə biləcəyi ilə bağlı xəbərdarlığına münasibət bildirərkən demişdi ki, Putin əvvəllər də qırmızı xətlər haqqında bir neçə dəfə danışıb. Lakin onlar keçildikdən sonra Moskvadan hər hansı bir reaksiya olmayıb. Amma yenə də siyasətdə qırmızı
qırmızı xətt bəyanatları həqiqi və ya blef olmasından asılı olmayaraq gərginlik yaradır. Məsələ ilə bağlı qırmızı xətt animasiya filmi də yada düşür. Yaponiya istehsalı olan filmdə qəhrəmanlar işğal edilmiş Robovolt-da düşərgə quraraq Red Line, yəni qırmızı xətt yaradırlar. Bu əraziyə müdaxilə edənlərə qarşı gücdən istifadə olunur. Ordu və polis əməliyyatlar keçirir. Animasiyada təsvir olunanlar kimi dövlətlərarası münasibətlərdə də reallıqda da qırmızı xətlər əsasən ərazi və torpaqlarla bağlı olur. Davam edirik. Birinci Qarabağ müharibəsindən sonra itkin kimi qeydiyyata alınan daha bir neçə vətəndaşımızın taleyinə aydınlıq gəlib. 32 il sonra qalıqları Ağdamın Sırxavənd kəndində aşkarlanan şəhid Tərlan Rüstəmov Lökbatan qəsəbəsindəki şəhidlər xiyabanında torpağa tapşırılıb. Birinci Qarabağ müharibəsi zamanı Ağdərə istiqamətində gedən döyüşlərdə itkin düşən Tərlan Rüstəmovun qalıqları tapılaraq ailəsinə təhvil verilib. 1992-ci ildən övladının yolunu gözləyən ailə şəhid Tərlan Rüstəmovu 32 ildən sonra dəfn edib. 92-ci ilin əvvəllərində hərbi xidmətə gedib, 92-ci ilin sentyabr ayında, elə bu ayda Ağdərə rayonunun Sırxavənd Çıldıran bölgəsində gedən şiddətli döyüş zamanı itkin düşüb. O vaxtdan indiyə qədər heç bir xəbər olmayıb. Axtarış aparıblar, tapıblar, mənə təhvil verdilər, sağ olsunlar. Həmişə axtarıblar, heç bir xəbərlər olmayıb. Və hər dəfə də siyahlar çıxanda xoş ümidlərlə gözləyirdi ki, balamız gələcək, sağ qayıdacaq. Əfsuslar olsun. Əfsuslar da deyirik, şükürlər olsun Allaha ki, heç olmasa Ali Başkomandanı, Prezidentimizi, Milli Ordunun torpaqlarımızı tam şəkildə azad etdikdən sonra ümidimiz daha böyük idi ki, tənlamalarımız tapılacaq, şəhidlərimiz tapılacaq. Bu ağır da xəbər olsa da, amma bir tərəfdən sevindiricidir ki, heç olmasa torpağı tapışırdıq, ziyarət edən yerimiz var. 92-ci ilin iyun ayında hərbi xidmətə yola salınır və böyük döyüş yolu keçirlər olur. İlk döyüş yolda Tərtər Ağdara istiqamətindən başlayıb. Onlar həmən dövrlərdə döyüş ərəfələrində bir neçə dəfə həmən o kəndləri, əraziləri azad ediblər. Məktublarında da yazardı. Bizə də məktub yazardı ki, yəni bizdən ötürü narahat olmayın. Bizdə vəziyyət yaxşıdır, siz özünüzə yaxşı baxın, atamızı qoruyun, anamıza yaxşı baxın, özünüzə yaxşı baxın. 1992-ci ilin sentyabr ayında, axırıncı gün 18 sentyabrda məktub yazıb. Yəni onda həmən günü döyüşə yollanırlar olur. Çətin ağır döyüşlər başlayıb, burada güclü döyüşlər başlayıb. Həmən gündə məktub yazıb ki, yəni bizdən ötürü narahat olmayın, biz döyüşə getdi. Yəni bizə görə narahat olmayın. Ola bilir ki, biz görə bilməsiniz, ola bilsin bir vaxt, bir müddət görə bilmədiniz, bizdən ötürü narahat olmayın. Ayın ikisindən xəbər çıxıb, şəhid xəbəri çıxıb. Ayın ikisindən də biz ölmüşük, elə biləsin. 32 ildir öz balasını itirmişdi. İndi balası gəlib, balasına qovuşubdu. Bilmir, yaşlı adamdı, 32 ildir bala yolu gözləydi o. Öz balası ilə o fəxr eləyir. Qeyd edək ki, 1992-ci ilin iyun ayında hərbi xidmətə yollanan Tərlan Rüstəmov elə həmin ilin sentyabrında bu istiqamətdə gedən döyüşlərdə itkin düşüb. Onun qalıqları sonuncu dəfə döyüşlərində iştirak etdiyi Ağdərə rayonunun Sırxavənd kəndində tapılıb. Lənkəran stansiyasından 17 kilometr qərbdə Lerik rayonunda zəlzələ qeydə alınıb. Bu barədə Milli Elmlər Akademiyasının nəzdində Respublika Seismoloji Xidmət Mərkəzinin zəlzələlərin tədqiqatı bürosu məlumat yayıb. Saat 03:45-də baş verən zəlzələnin maqnitudası 3.1, dərinliyi isə 19 kilometr olub.
Müasir dövrümüzdə vətəndaş nigahı termini artıq adiləşməyə başlayıb. Əgər bir vaxtlar insanlar bu barədə ehtiyatla danışırdılarsa, artıq bu da itibat olur. İki şəxsin rəsmi nigahı olmadan birlikdə yaşayışına maraqlıdır vətəndaşlarımız necə baxır? Ümumiyyətlə, artan tendensiyanı nəzərə alsaq, bu istiqamətdə hansısa addımların atılması nəzərdən keçirilirmi? Sujetdən biləcəyik. Vətəndaş nigahına münasibətiniz necədir? Sizcə insanların evlənmədən bir evdə yaşaması, bir həyatı bölüşməsi düzgündür? Əlbəttə ki, yəni, düzgündür. Yəni, evlənmədən qabaq olsun insanı birbirini yaxşıca tanımalıdır. Statistika göstərir ki, son vaxtlar ölkəmizdə nigahdan kənar yaşayanların sayında artım var. 2023-cü ildə nigahdan kənar 15 mindən çox uşaq dünyaya gəlib. Rəsmi qeydə alınmamış nigahda olan qadınlar tərəfindən doğulan uşaqların sayı 2023-cü ildə 15.622 nəfər olmuşdur ki, onlardan 6.019 nəfəri şəhər yerlərində, 9.603 nəfəri isə kənd yerlərində doğulmuşdur. Maraqlıdır. Azərbaycanda nigahdan kənar yaşamaqla vətəndaş nigahı anlayışını səhv salırlar. Vətəndaş nigahı iki şəxsin öz razılığı ilə, birlikdə və bəzi məsələləri qarşılıqlı razılaşma yolu ilə notarial qaydada rəsmiləşdirməklə yaşaması deməkdir. Əslində, çox yaxşı şeydir, mən hələ fikirləşirəm. Amma istəmərəm bizim vətənimizə belə şey olsun. Yaxşı olar ki, qanun-qanunla nigahlar olsun, həmikəbinlər olsun, toy olsun. İnsan öz dəyərlərindən asılıdır. Mənə görə yox. Yəni, mən yaşamaram. Problemin səbəbləri və əsasını təşkilləyə həm psixoloji məqam var, həm real məqam var, araşdırılmalıdır. Ailə məcəlləsi içərisində vətəndaş nikahının rəsmiləşdirilməsi məsələsinin, hansısa formasının salınması məsələsi haqqında konkret bir fikir deyə bilmərəm. Çünki həmin uşaqların gələcək taleylərinə ciddi bir şəkildə təsir edən bu mövzunun ən azından həlli istiqamətində addımlar atılması üçün müvafiq qurumlarda, eləcə də Milli Məclis Parlament fəaliyyətə başladıqdan sonra aidiyyatı komitədə müzakirələrin aparılmasına ehtiyac var, ictimai fikirlərin alınmasına ehtiyac var və bununla birlikdə bizim də tərəfdaş olduğumuz beynəlxalq konvensiyalara uyğun bir şəkildə ölkəmizdə qanunvericilik orqanında hüquqi cəhətdən bu prosesin idarə olunması haqqında fikirlər yürüdülə bilər. Bizim dövlətdə rəsmi qeydiyyata alınmayan bütün belə deyək, qeyri-legal nikahlar, biz ona qeyri-legal deyirik, Avropada məsəl üçün legaldır o. Qeyri-legal nikahlar sayılır vətəndaş nikahı. Və onlar əlbəttə ki, notariusda istənilən məsələ ilə bağlı müqavilə imzalaya bilərlər, nikah müqaviləsi imzalaya bilərlər. Xatırladaq ki, Azərbaycanda dövlət səviyyəsində tanınan yalnız rəsmi nikahdır. Lakin nikahdan kənar uşaqların doğulmasına hər hansı bir qadağa da yoxdur. Bəs qeyri-rəsmi nikahdan doğulan uşaqların aqibəti necə olur? Onlar gələcəkdə hansı problemlərlə qarşılaşırlar? Nikahdan kənar dünyaya gəlmiş uşaqların gələcəkdə öz hüquqlarını müdafiə etməsində müəyyən problemlər müşahidə oluna bilər. Bu daha çox vərəsəlikdən irəli gəlir. Uşağın soyadının və atasının adı məhz valideynlərin təqdimatına əsasən aparılır və bir çox hallarda analar məhz öz adını, atasının adını və soyadını verir. Bu da uşağın gələcəkdə əsl atanın kim olduğunu müəyyən etməsində müəyyən problemlər müşahidə olan bilər və bunlar yalnız məhkəmə qaydasında və DNK analizin verilməklə müəyyən oluna bilər. Nikahdan kənar uşaqların doğulmasının qadağan tətbiq edilməsi yol verilməzdir. Bu kimi qadağan tətbiq olunması insan hüquqlarının pozulması ilə bağlı olacaq. Təbii ki, hər kəs həyatını istədiyi şəkildə yaşamaq da sərbəstdir. Əsas odur ki, sonda verdiyin qərardan məyus olmayasan. Qəribədir. Hardasa insanlar susuzluqdan əziyyət çəkdiyi halda Mingəçevirdə hər gün tonlarla içməli su küçəyə axır, gəlib qarşısını kəsən də yoxdur. Bir tərəfdən suya qənaət edək, hər damcısının qədrini bilək deyirik, amma göstərilən biganəlik də göz qabağındadır. Hardasa gün ərzində bir 30-40 ton su yoxa çıxır burada. Axır devapura ilə belə başlı-başına gedir. Hər gündə götürəndə bir 30 tondan bu bir aydan artıqdır belədir. Gör bir ayda nə qədər eləyir. Sakinlərin sözlərinə görə Kamran Hüseynov küçəsində içməli su günlərdir küçəyə axır. Mingəçevir su anbarının ətrafında yerləşən və keçmiş məcburi köçkünlərin məskunlaşdığı ərazidə nəinki piyadalar, heç avtomobillər də normal hərəkət edə bilmir. Oradan
qırılıb bilmirəm, nə bilim, neyniyib bilmirəm, oradan su qaynayır turbadan. Gəlir, baba, burada göllənir. Əvvəlcə sızırdı, az gəlirdi. Yəni, gəlirdi düzdür, belə göllənirdi burada, çəkilib gedirdi. Amma sonradan yavaş-yavaş artdı. İndi elə bir gələndə, haradasa bir xeylaq görürsən, bir artsanı suyu qədər su gəlir. 955-ə zəng elədim. Qeydə aldılar və məni əmin elədilər ki, bu gün ərzində bir hafta olmasa da, yəni növbəti iş günü həmən problem aradan götürüləcək. Bir həftədə 10 günü gözləyirik, yəni gözləyirəm, heç bir yəni, nə gəlib maraqlanan var, nə bir suyu gəlib eləb çeyləyən var. Birinin 5-10 manat borcu olan kimi gəlib suyu kəsirlər, bağlayırlar suyu. Su axır gedir, bizə də su çatmır. Su nasosu qoyurlar, hamısı elektriklə işləyir. Dövlətə də ziyandır, insanlara da ziyandır. Günümüz budur, millətin günü budur. Hər yer bir sızqa su gəlir, qabları doldurur, doldurmuruq, Allah bilir. Su yolumuzu basır, avtobusumuz işləyə bilmir, cəmatımız keçə bilmir. Demək olar ki, yol bağlanır. 30 ildir biz burada yaşayırıq, oraya remont işi getməyibdi. Dəmir turbalar da çürüyübdü. Tez-tez partlayır demək olar ki. Bir saat, iki saat su verirlər, onun yarım saati gəlir, bizə çatmır. İsraf olunan içməli suyun sıradan çıxan borusunun nə vaxt təmir ediləcəyini öyrənmək üçün Mingəçevir şəhər Su Kanal İdarəsinə müraciət etdik. Qurumdan suallarımıza cavab verən olmasa da, şifahi bildirildi ki, həmin ünvanda baş verən qəza tezliklə aradan qaldırılacaq. Belə dəyərli izləyicilərimiz, ölkədə eləcə də dünyada baş verənləri operativ və dəqiq şəkildə çatdırmağa çalışdıq. Siz isə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace B2 vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda Kabil yayımında Aztelekom və Baktelekomda 10-cu, Citynetdə 18-ci, Connectivdə 2-ci, KTV-də analıq yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda, Ailə TV-də IP yayımda 66-cı, rəqəmsal yayımda 16-cı, analıq yayımda isə 13-cü kanalda bizə baxa bilərsiniz. Baku TV ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb izləməyə davam edin. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun, sağlıqla qalın.